Hər kəsə salam. Yeni bir vlogoma xoş gəldiniz. Keçən vlogoqda qeyd etmişdim ki, gələn vlogoqda inşallah qayınanamın bizim üçün алып gətirdiyi Türkiyədən gətirdiyi hədiyyələri çəkəcəm. İnşallah bu vlogoqda həmin sözümü tutacağam və ən çox hədiyyə vlogo olacaq. Onun evəlsə bir stakan çay içdik. Sonra qonaq e, çağırmışdı yoldaşımın bibisi, yəni bibimiz. Ora getdik, e, biraz qutab yedik. Mən də biraz yolda biraz soyuqladım, xəstələndim, səsimdən göründüyü kimi. E, sizə məsləhətim odur ki, özünüzə yaxşı baxın. Bu aralar hava hədsiz dərəcədə oynayır. Gah soyuq olur, gah isti olur. Və xəstəlik baş alıb gedir, xüsusən də qripdən danışıram. Mən təxminən 3 ildir ki, qrip olmurdum, qrip yoluxmurdum, qrip-qripə, amma bu dəfə qaçış olmadı və məndə yoluxdu. Allah hər kəsə şəfa versin. Heç kəs xəstələnməsin. Və yavaş-yavaş burdan yığışıb gedirik evə. Mənim evdə qayınanamın gətirdiyi bizim çün gətirdiyi payları sizlərlə bölüşəcəyəm. Bunun çəkilişini artıq başlayacam. Bu arada soyuq, çox soyuqlamışdım. Qayınanam da mənə Ehlamur dilən bir bitki var. Onu dəmləmişdim. Onu içdim. Həqiqətən də çox faydalıdır. Niyə ki, televizorlarda, yəni bu adı eşidirik. Ehlamur Türk kanallarında, Türk seriallarında Ehlamur dəmlədim. Ehlamur dililər yoxsa Ehlamur, Ehlamur. Hədiyyələr məsədə çəkməmişdən əvvəl başqa bir bibimizin qızı daha bizi qonaq çağırmışdı. E, ora get, getdik. Yoldaşım getmədi, rayona getmişdi işlə əlaqədar olaraq və biz biz ilə bibimizin nəvəsi gəlib götürdü. beləliklə biz də qayınanamla mən gəldik ora. E, Vloqumun bu hissəsindən sonra da e, hədiyyə hissəsinə keçəcəm inşallah. Ördək e, saxlıyırdılar bibi bibi qızı onların kəsmişdilər bütün ördəkləri. Çox ətli ördək idi. Mənim ördəyə çox yazdığım gəlir. Heç qıymıb Elə yaxşı oldu ki, ördəyi bişirib çatdıra çatdıra bişirə bilməmişdilər. Başqa yeməklər bişirmişdilər. Əla səfrələrini dola eləsin, hər kəsin səfrəsini dola eləsin. Ən dəsə ördəkləri qıymıram yazığım gəlir. Və gəldiyi evimizə mən artıq keçən gün söz verdiyim kimi hədiyələrimi paylarımım qalınma paylarını sizlerle bölüşəcəyəm. Davam başlayıram. Bu çəkilişdə mənə səbiş kömək eləyib, sağ olsun. Ə, yeri gəlmişdən qeyd eləyim ki, burada bütün olan paylaşdığım hər şey istifadə etmə etmədiyim, yəni ilk dəfə sizlərlə birlikdə təbii ki, açıp baxmışam, amma yəni istifadə etməmişəm. Və yəni stolun üzərində açıram ki, aydın görünsün deyə. Çünki burada başqa yeni pal paltarlarda göstərəcəm. Ona görə qeyd elədim ki, yəni ilk dəfə yəni işlənməm, işlətmədiyim şeylərdir ik dəfə, yəni indi açıram. Bunlar kiçik çaşkanın altına və yaxud da ə, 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 həmçinin çayniqin altına da qoymaq olar, limon doğramaqda olar, o cür kiçik balaca həcmli taxtalar idi və həmçinin xırda şüşə qaşıqları idi. Onlardan istifadə edəyəndə də açıp göstərəcəm. Bunlar da ə, müxtəlif cür suları, ə, ət suyunu filan Ə, süzmək üçün qabdır. Bu mətbəx əşyalarıdır. Bunun birini mənə, birini də bacıma alıb. İstədim ki, ə, səslə çəkəm, yəni elə orada da, orada da çəkəm, paylaşım, amma alınmadı. Səsimdə də biraz xəstəliklə əlaqədar problem var. Bu da kofe dəmləmək üçün qabdır elektriklə işləyən daha çox rənglər var, e, sviterlər var idi. Bu sviterin rəngi burada olduq kimi düşməyib, amma e, soluğun e, rozevi rəngdədir. Yəni gül quru rəngdə idi. E, əslində burdan da bilinir. Tələsik büktüm, yəni çox da bükməyimə fikir verməyin bir də qara rəngli biri idi. Hər ikisini də çox bəyəndim. Mən e, boğazlı e, köftələri sevirəm, düzdür? E, Biara geyinə bilmirdim. Tələsik büktüm, yenə də deyirəm. Daha sonra bucır e, burada uşaq çorapları e, da gəlib çıxıb. Uşaq çorapları mənim deyil, təbii ki. Mən mənim üçün özünün altı böyük çorapları var. Sadəcə bu qarışıqlıq olub balaca uşaq çorapları çıxdı oradan. Və bu cür kalqodkalar idi. Daha sonradan görəklər var, birlikdə açaq. Çox istirdim ki, bunu canlı canlı çəkəm, amma yendə alınmadı çünki inşallah bir gün mən də canlı çəkərəm, paylaşaram, sonradan montajla səs yazmağıma gərək qalmaz. Bunlar e, sırf yox, bunlar e, orta qalınlıqda olan uzun həcmli çorablardır. Mən bu cür uzun və rəngli çorabları çox sevirəm və bunların e, qalını da var. Sırf e, qış üçün bu əl kremidim. Və bu çorapları, e, qış çoraplarını həçsiz çox sevirəm. Yıp-yumşaqdır. E, e, ayağa girəndə isti işte od kimi saxlayacağını mən əminəm. Bir dəfə olub məndə belə bir çorap və bunlar dediyim həmin o qalın olanlardır. E, Qayınanam hər il bu tipli çoraplar alır, gətirir. Qış üçün çox ideal bir geyimdir. E, və bu cür bu cürləri də var. Bunlar da kosmetik şeylərdir. İçərisində tuju var idi, ehm, pudra var idi və o ə, başqa cür tanal, tənanlı krema bənzər bir krem də var idi. Və bunlar isə Mənim ən çox istədiyim ə, ayaq bilərizikləri, biləklikləri. Onları çox xoşlayıram. Amma qışda çox da qısa çorab geymirəm deyə onlardan həqiqət istifadə edə bilmirəm. İstifadə edəndə onları da çəkib paylaşacağam. Çox xoşuma gəldi. bunlardan birini açıp baxmışdım. O burda yoxdu çəki. E, bunları heç açmamışdım deyəm. Mən e, makiyaj e, ləvazimatlarından çox istifadə etmirəm sözün düzü. E, bir tūş, e, tonallik krem və qələm istifadə edirəm. Başqa e, şeylərdən istifadə etmirəm. E pudra da istifadə etmirəm. Sadəcə olaraq o pudranı qayınlan bəyənib və alıb. Sağ olsun, payı çox olsun. Və mənim ətirlərim D&P-dən həmişəki kimi eyni mağazadan gedib alıb. Yenidə sağ olsun. Bu D&P-nin ətirlərini çox sevirəm və eyni ilə necə istəmişdim sizə həmin ətirdən almışdım. inanın ki ətrin birinin qoxusuna, ətrinə baxmışdım, amma o birlsinə baxmamışdım. Ona da yel gəlmişkən indi çəkiliş edərkən baxdım, e, xəstə idi. Həqiqətən də heç nə çəkiliş etmək yerinə başqa bir şey etməyə halım həqiqətən də olmamışdı. Damla şokolad da almışdı. Bu kolonyanın ətri çox gözəldir. Məsələn, biri əlinə vurursa, bu kolonyanın bütün evi bürüyür ətri. Bu nədir qızlar? Bu mənim gəlin bacımın mənim ad günümə aldığı hədiyyədir. Gəlin bacımın da payı çox olsun. Çox bəyəndim hədiyyəsini. Çox qəşəng idi. Hətta bir dəfə biz bunu gəlin bacı ilə bir alış-verişə gedəndə görmüşdük və mən onu çox bəyənmişdim. O da gedib onu mənim ad günümdə alıb. Allah dibinə bərəkət versin. İnşallah çox qəşəng gedir. Bunlar indi çox təbəddüdələr. Videonu səb iş çəkir, kömək eləyir. Hə, sonra bunu da yoldaşıma alıb, ona da çoxlu başqa ə, başqa şeylər də almışdır. Şalvar və sair və ilahi, amma onları çəkməmişəm bunları çəkdim. Əsas lazımlı bilirsiz ki, Türkiyənin malları bucür çox qəşəngdir, keyfiyyətli olur, pambıq olur və biz çox xoşlayırıq. Ən çox elə bucür şeylər ə, alır, gətirir. Bu isə xalatdır, bunu da yoldaşım alıb. Bunu isə o gün burdan aşağıdan aldıq, aşağıda cihazlı məmlər olan yerdən. Mənə lazım idi, çünki mən dərslərə bunu aparıram, aparacağam inşallah, çünki lazımdı həqiqətən də. Balacadır, yarım litrlikdir termos. 8 manata aldıq bunu. burasını videoda artıq mən çəkirəm, səbəb göstərir. E, bu isə mənim qardaşımın hədiyyəsi idi ad günümə. Demişdi ki, nə istəyirsənsə onu dey, onsuz da hədiyyə alacam, amma heç olmaya sənin ürəyincə olsun. E, mən də dedim heç ehtiyac yoxdur vallahi. Yəni amma çünki mən həm ad günü də eləməmişdim. O da dedi ki, onsuz da alacağam amma yenə də sənin ürəyincə olsun məndə. Instagram-da baxdım səhifələrə, bu ayaqqabqağıma çıxdı. E, göndərdim dedim, əgər bir şey almaq istəyirsənsə bundan çox xoşum gəldi. Amma dem ki, almaq istəsən onda bunu al dedim. O da dedi ki, başdı, yaxşı. Aldı, gətirdi. Səbiç də çox bəyəndim, mən də çox bəyəndim. E, amma hələ geyinməmişəm. İnşallah bəlkə sabah geyinərəm. Əşyaları da yığdım ki, aparım artıq küləklərdə qalmışdı. Aparımı artıq yerləşdirim. Ə, hər şeyi yerbeyir eləyim. Buralarını tütləşdirdimiş və beziktirmədən tez bir şəkildə çəkdim. İnşallah ki, ə, gələn loqlarda passivlikdən canımı qurtara bilərəm. Artıq görürəm ki mümkün deyil, yəni aktiv olmaq lazımdır və s. və elə xır. Bunu da qayınanam gətirmişdi. Xeyir işlərdə istifadə eləmək üçün bucür bəzəyəşiyasıdır. Məndə bunlardan çox var. Mən çay dəmləyirəm səbıçdə, arturu çəkib Səbi ilə çəkiliş etdikdən sonra bir stəkan çay içdik. Artur işıqdan necə qorxubsa, ə, səsini çıxartmır, gizlənməyə yer axtarır. Ə, və mən Videomun və vlogumun bu hissəsində kanalıma yeni gələn e, abunəçilərimə, izləyicilərimə e, xoş gəldiniz demək istəyirəm. Və məni əvvəldən izləyən dostlarımın hamısına, izləyicilərimin hamısına təşəkkürümü bildirirəm. E, son vaxtlar bir az passiv olsam da məni izləməyə davam edin. E, i̇nşallah yeni və maraqlı vloglarla yenə də gələcəm çayımızı içərək səbəçlə və qaylanamla bloqumu burada tamamlayacam inşallah. İzlədiyi üçün hər kəsə təşəkkür edirəm. İzlənmədə qalın, abunə olun və kanalıma öz yaxınl yaxınlarınız və dostlarınızla bölüşməyi unutmayın, təbii ki, əgər istəsəniz. Sağ olun, Allah'a əmanət olun, gələn bloqlarda inşallah görüşənə qədər ələlik. Ah, bu arada bunu da qeyd etməsəm olmaz. Bu tort gəlin bacımın, qonşumun bişirdiyi ballı tortdur. Onlar artıq ballı tort sifarişi götürürlər. Və mən də 1 kilo almışdım. Onu da burada qeyd edeyim. Ballı tort sifariş etmək istəyən olarsa, mən əlaqə nömrəsi paylaşacağam, əgər istəyən olarsa də bunu da qeyd etdim. Bir daha sağollaşıram. Hələlik sağ olun.